Nəfis şəkildə bəzədilmiş, ucalığı ilə hamını heyran edən Yeni Yol yolkasının ətrafında minlərlə sunqayətli köhnə ilə bir cəlvida dedi. Ötən gün Sunqayət Şəhər İcra Hakimiyyətinin təşkilatı dəstəyi ilə Bayraq Meydanında Dünya Azərbaycanlılarının Həmrəlik Günü və Yeni İl münasibəti ilə diskoteka təşkil olunub. Diskotekada Şəhər İcra Hakimiyyətinin nümayəndələri ilə yanaşı sakinlər də iştirak edib. Açıq havada təşkil edilən diskotekada minlərlə şəhər sakini olub. Səslənən mahnılar izləyən və qulaq asanların zövqünü oxşuyub. Sakinlər bayramı gözəl əhval-ruhiyyə ilə qarşıladılar. Sakinlərin simalarından aydın olurdu ki, hər kəs bu tədbirin keçirilməsindən məmnundur. Diskotekada məşhur yerli DJ-lər iştirak edir. Qışın bu soyuq gecəsində hamı rəqs edir, oxuyur, insanların çöhrəsi təbəssümlə işıqlanırdı. Səsi bütün şəhərə yayılan tədbirdə gənclər öz məharətini göstərirdilər. Qeyd edək ki, Sunqayətdə bayram tədbirləri dekabrın 20-sindən başlanılıb. Bayraq meydanında Göyərçin abidəsinin ətrafında, Sülh küçəsinin başlanğıcında, aviakassanın yaxınlığında, Nərmanov mədəniyyət evinin qarşısında, həmçinin mikrorayonlar Ucqar yaşayı massivlərində yeni il tətilləri günlərində şənliklər keçirilib. Bu məqsədlə şəhər ərazisində yolkalar quraşdırılıb. Bununla yanaşı ayrı-ayrı küçələrdə musiqiçilərin iştirakı ilə şənliklər təşkil edilib. Şəhərin mərkəzi hissəsində bütün mikrorayonlarda və ətraf ərazilərdə səyyar düşərgələr quraşdırılıb. Bir sözlə, Sunqayət bütünlüklə bayram libasına bürünüb. Tədbir 3 saata yaxın davam etdi. Tədbirin sonunda atəş və şanlıq oldu. Şəmsdan Fikrətli, Elbur İsmailov, Dünya TV.